Nyu-Yorkda fəaliyyət göstərən Azərbaycanlı Amerikalılar Konqresi qeyri-hökumət təşkilatının elan etdiyi Məhəmməd Əmin Rəsulzadə adına təqaüdçülərin adları açıqlanıb. Təqaüd proqramı ABŞ universitetlərində təhsil alan azərbaycanlılar üçün nəzərdə tutulub. Konqresin təsisçisi Emil İsmail hazırda Skype vasitəsilə proqrama qoşulur. Emil bəy, mən sizi studiyamızdan salamlayıram və ilk təqaüdçülərin elan edilməsi münasibətilə də təbrik edirəm. Təqaüd proqramının finalistləri necə seçilib? Kriteriyalar nədən ibarətdir? Salam Dilşad xanım, dəvətiniz üçün təşəkkür edirəm. Bəli, bildirdiyiniz kimi, yanvar ayında Amerika Azərbaycanlıları Konqresini təsis etdik və ABŞ-da ilk Rəsulzadə təqaüdünü təsis etdik. 4 nəfər artıq qalibimiz var, qaliblər artıq elan olundu və bu 4 nəfərin 4-ü də hazırda ABŞ-da yaşayan Azərbaycanlı tələbələrdir, ABŞ universitetlərinin təhsil alan Azərbaycanlı tələbələrdir. Onlardan biri oğlan, üçü isə qızdır və birinci yerə 2000 dollar, ikinci və üçüncü yerlərə hərəsində 1000 dollar, dördüncü yerə 500 dollar olmaqla təqaüd verdik. Bu təqaüd bir semestr üçün nəzərdə tutulub, yəni payız semestri üçün nəzərdə tutulub. Və təqaüdün sponsorları haqda, yəni sizin sualınıza gəldikdə isə, Rəsulzadə təqaüdünə əsasən iyanələr ilə həyata keçirmişik. Bu iyanələri azərbaycanlılar Nyu-Yorkda və Amerikanın digər şəhərlərində yaşayan azərbaycanlılar iyanə verməklə sponsorluq ediblər. Əsasən bunu onlayn platformalarda, GoFundMe kimi platformada və Nyu-Yorkda fundraising tədbirləri keçirməklə sponsorluq, yəni sponsorlar tapmışıq. Nyu-Yorkda keçirdiyimiz fundraising zamanı təxminən 3000-4000 civarında, dollar civarında məbləğ topladıq. Əsas məqsədimiz bildiyiniz kimi əlbəttə tələbələrə yardım etməkdir, bu əsas məqsəddir. Həm də Məhəmməd Əmin Rəsulzadənin adının əbədləşdirilməsidir. Rəsulzadənin adının ABŞ-da, dünyada və hətta Azərbaycanda yəni əbədləşdirilməsidir və düşünürəm ki, biz buna nail olduq. Çünki artıq Rəsulzadə təqaüdü bir tarixdir və əlbəttə ki, biz bunu davam etdirmək fikrindəyik. Gələn il, yəni növbəti semestr üçün növbəti təqaüd proqramını elan edəcəyik. Hələ ki, elan etməmişik, amma bunun üzərində iş gedir. Və kriteriyalar gəldikdə isə necə seçmişik, kimi seçmişik və hansı kriteriyalar üzrə? Əlbəttə, bir neçə kriteriya var, amma hər bir təqaüd proqramında olduğu kimi bizim kriteriyalarımızda tələbənin universitetdə qiymətləri, onun göstəriciləri, onun yazdığı essay, bizim bildiyiniz kimi təqaüddə 2 essay tələbimiz var idi. Bir tələbənin özü haqqında essay, bir də Rəsulzadə ideyaları haqqında və bu tələbənin Rəsulzadə ideyalarının necə bir daşıyıcısı olması haqqında essay yazmaq idi. Və seçdiyimiz bu 4 tələbə həqiqətən gözəl essaylar yazıblar və universitetdə yəni, yaxşı oxurlar, yaxşı qiymətləri var, digər fəaliyyətləri var. Birinci yurtdan tələbəmiz Müşfiq Əlili bir neçə konferanslarda, Harvard Universitetində, Dünya Bankının konferanslarında iştirak edib və hazırda Vaşinqtonda, DC-də praktika keçir. Həm də DC-də George Mason Universitetində dərslər götürür. Digər 3 qalibimiz də eyni ilə gözəl tələbələrdir, Azərbaycanlı tələbələrdir, yüksək nailiyyətləri var. Neçə tələbə bu təqaüd üçün sizə müraciət etmişdi və bir də ki, bu təqaüd verildikdən sonra sizin özünüzün, təşkilatın o gənclərdən bir gözləntiləriniz varmı? Hansıdır bu gözləntilər? Təşəkkür edirəm. Bəli, təxminən 100-ə yaxın müraciət edən olmuşdu bu təqaüd proqramına. Çox gözəl namizədlər var idi, yüksək nailiyyətlər olan namizədlər var idi, amma maddi cəhətdən əlbəttə ki, mümkün deyildi ki, hamıya sponsorluq edək, hamıya yardım edək. Bu hazırda olan 4 qalibimizdən və qalib olmayanlardan da, digər tələbələrdən də, ümumiyyətlə, Rəsulzadə təqaüdünə müraciət edən tələbələrdən gözləntilərimiz nə ola bilər? Yəni, bizim kriteriyalarda, Rəsulzadə təqaüdü haqda kriteriyalarda web saytımızda, səhifəmizdə bu haqda yazılıb və bizim əsas gözləntimiz odur ki, bu insanlar, bu tələbələr Rəsulzadə ideyalarının daşıyıcıları olsunlar
Və əsasən biz şəxsiyyətə pərəstişə insanları çağırmırıq. Biz şəxsiyyətə pərəstişin əleyhinəyik. Amma Rəsulzadə ideyaları demokratiya, insan hüquqları, azadlıq ideyalarıdır və biz bu tələbələrdən Rəsulzadə ideyalarının daşıyıcıları olmasını və bu da nə deməkdir? Həmin insanların demokratiya, insan hüquqları, azadlıq ideyalarının daşıyıcıları olmasını istəyirik. Əsas gözləntilərimiz də budur. Həm təqaüd proqramına, həm də sizin təşkilatınıza Amerikanın özündə və yaxud da Azərbaycanda dəstək hansı səviyyədədir? Sizi kim dəstəkləyir? Yəni, bizi dəstəkləyənlər, əgər söhbət maddi cəhətdən gedirsə, əvvəl vurguladığım kimi təqaüd proqramını əsasən crowdfunding deyirlər. Yəni, dostlar, tanışlar, tanımadığımız insanlar arasında keçirdiyimiz kampaniyalar vasitəsilə maliyyələşdirmişik. Onlayn platformalarda maliyyələşdirmişik, fundraising tədbirləri keçirmişik New Yorkda, yəni bu yollarla maliyyələşdirmişik. Yəni rəsmi olaraq bizə belə deyək, Azərbaycandan, Azərbaycan dövlətindən və yaxud da hansısa başqa bir dövlətdən heç bir dəstəyimiz yoxdur. Yəni biz tamamilə müstəqil bir təşkilatıq. Yəni elə bizim fərqimiz də yəni ondadır. Digərlərindən fərqimiz yəni ondadır ki, biz heç bir dövlət qarşısında, heç bir şəxs qarşısında, heç bir dairə qarşısında məsuliyyət daşımırıq və heç kimin dediklərini, istədiklərini etmirik. Yəni, bizim dəstəyimiz ancaq və ancaq sadəcə olaraq azərbaycanlılar, yəni adi, sadə azərbaycanlılardır. Onlayn platformalardır, fundraising tədbirləridir. Nə bir dövlətdir, nə bir hansısa hökumətdir. Azərbaycanlılara dəstək olmaqdır, azərbaycanlılar tələbələrə dəstək olmaqdır və gələcək planlarımız yalnız tələbələr deyil, biz ümumiyyətlə azərbaycanlıların Amerika Birləşmiş Ştatlarında bir-biri ilə yaxınlaşmasına, əlaqələndirilməsinə yardımcı olmaq istəyirik. Yəni, hazırda bilirsiniz ki, sosial şəbəkələr dövrüdür, yəni texnologiya dövrüdür və bütün bu imkanlardan, sosial şəbəkələrin verdiyi imkanlardan istifadə edərək biz Amerikada yaşayan azərbaycanlıları birləşdirməyə çalışırıq və hansısa bir hakimiyyətin, hansısa bir hökumətin göstərdiyi, verdiyi göstərişlərlə yox, özümüz, öz ağlımızla, öz başımızla, öz əməllərimizlə bir-birimizlə əlaqə qurub azərbaycanlıların gücünü Amerikada daha da artırmaqdır və İnşallah azərbaycanlıların Amerika Birləşmiş Ştatlarında siyasətdə, biznesdə sözünün keçərli olması günlər üçün yəni çalışırıq. Çox sağ olun. Emil bəy, təşəkkür edirəm müsahibəyə görə. Siz də sağ olun.